Salam. Humanitar fənlərə hazırlıq kanalından hər kəsə salamlar. Biz indi tarix testlərinin izahına başlamışıq. Cahid İmanovun testindən bu dəfə ümumi tarixi izah edəcəm. Belə ki variantlar çox olduğuna görə hamsını izah etməyə bir az vaxt çatmaya bilər. Ona görə biz variant fərqi edə-edə edə işləyəcəyik. Belə ki məsəl üçün nisbətən çətin variantlar işlənəcək və ona görə Çox vaxt itirmədən testə başlayaq. Sual 1. Qədim Misirə aiddir. B variantından başladım. Ümumiyyətsə ona görə Qədim Misirə aiddir. Dululculuq təhlükəmə, toxuculuk zərcəlik və vəsait yaxşı inkişaf etməsi. Bu düzdür. Bu sahələr yaxşı inkişaf etmişdi. Koloniyaların qurulması koloniyaların qurulması Misirə aidd deyil. Əkinçilikdə su nisvarmadan istifadə edilməsi. Bu aiddir. Cavab 1 3 A variantı. Ancaq digər variantlara da baxaq. Ziqkuratların inşa edilməsi Şumerlərə aiddir. Şəhər dövrəslərinin yaranması da yenə Şumerlərə aiddir. 2. Misirin coğrafi mövqeyinə aid deyil. Misir Afrikanın şimal-qərbində yerləşir. Bu fikir saxlağıl keçəncə. B variantı. Bu ölkənin ərazisindən Nil çayı axır. Bu düzdür. Misirin coğrafi mövqeyi olduqca cəl-vericidir. Bu da düzdür. Nil çayı Aralıq dənizinə tökülür. Bu da düzdür. Misirlilər Nil çayının böyük çayı adlandırmışlar. Bu da düzdür. A variantı Səfət nəyə görə? Çünki Misir Afrikanın şimal-şərqində yerləşir, şimal-qərbində deyil. 3. Qədim Misirdə 2-ci Ramses dövrünə aid olanları müəyyən edir. Hetlərlə mübarizə aparılması, bəli, hakimiyyətin ilklərində müharibə aparıb və 1286-cı ildə ilk beynəlxalq müqavilə hesab edilən müqaviləni Hetlərlə imzalamışdır. Şimali Suriyanın Misirin tərkibinə daxil olması. Şimali Suriya deyil, Cənubi Suriyanın Misirin tərkibinə daxil olmasıdır. İmarət və məbədlərin tikilməsi bu aiddir. Həm Nubiyada, həm də Misirdə bir çox məbədlər və imarətlər tikintirilib. Hətta Nubiyada 24 metrli helkəli də var. İlç piramidanın tikilməsi Joserə məxsusdur, 60 metr hündürlüyündə. Suriyaya yuruşlar təşkil etməsi də hər zaman olmuşdur. Cavab 1 3 5 B variantı. Qədim Misirə aid deyil. Daşqınlar zamanı dambalar tikilirdi. Bu düzdür. Shadufdan istifadə edilirdi. Bu da düzdür. Tutan ham onun ehramımız ehramı zənginliyi ilə seçildirdi. Bunu saxlaq. 700-750-yə yaxın Heroqlif şarələrindən istifadə edirdilər. Bu da düzdür. Trafik sensəsini hesablaya bilirdilər. Bu da düzdür. Burada qısaca cavab C si variantıdır səhv olan. Nəyə görə? Doğrudur. Tutan ham onun ehramını zənginliyi ilə seçilmişdir. Bu sözsüz ki, kitabda da var, aydınca bir yerdə də qeyd edilmişdir. Ancaq ümumiyyətlə bu testlərdə bir az çaşqınlıq və test anlayışından bir azca İnsana çaşdıra bilən və anlaşılmaz dildən suallar mövcuddur. Qədim Misirə aid deyil. Qədim dedikdə ilk öncə ümumi olaraq nəzər tutulur. Məsələn qədim Misir, qədim Azərbaycan, qədim Türküstan nəzərdə tutulur. Bir də qədim ümumiyyətlə Misirin tarixi dövrü hesab edilir. Qədim dövrü, orta şahlıq dövrü və yeni şahlıq dövrü. Burda isə bizdə qədim mənasında, yəni Qədim Misirin qədim dövrünə aid olanı soruşur. Yəni hal vaxtıyla Mövcud omuş qədim misri soruşmur bizdən. Yəni ümumiyyətcə bizdə Misrin qədim dövrünə aid olmayanı soruşur ki, burada cavab C variantı. Çünki Tutankhamunun nehranlıq zəncirləyi burada qədim dövrdə deyil, Yeni Şahlıq dövründə olmuşdur. 5 Məntiqi uyğunsuzluğu müəyyən edək. Deməli, Misir Afrikanın şimal-şərqində yerləşir. Bu düzdür. Nil çayı Misirdə təsərrüfatın inkişafını ləncidirdi. Birincisi, əgər Nil çayı varsa, ümumiyyətlə sular boldusa, niyə də əkinçiliyə və ya təsərrüfata ziyanlıq etsin? Bu fikir yanlışdır. Ancaq yenə də biz əmin olmayaq, digərlərində baxaq. Məsələn, Nil çayı Aralıq dənizinə tökülür. Bu sözsüz ki, düzdür. Biz coğrafi məlumatlarımızdan da hətta hət biliklik, yəni məlumatımız var. Misirin ərazisi ticarət üçün çox həlvərlilik idi. Bu da düzdür. Misirin Misir faydalı qazıntılarla zəngində. Bu da düzdür. Biz bilirik ki, e, firuzə, sonra yaxşı e, daşdan bir çox daşdan materiallar, sonra zümrüd və s. E, çıxardılırdı. Sonra burada cavab e, yəni B variantı oldu qısacası. 6-ya baxaq. Misir dövlətinin yarandığı dövrdə Azərbaycan da baş verən hadisəni seçin. İlk öncə biz Misir nə vaxt yaranıb? Misir nə vaxt yarandığını biz öyrənək. Eramızdan əvvəl 3000-ci ildə, lakin beynəlxalq tarix biz, yəni Azərbaycanda və ya kitablarda ümumiyyətlə biz Misirin yaranmasını 4-cü minilliyin sonu kimi götürürük. Yəni düzdür 3000-ci il minə tərəfindən yaradıldığı kitablarda da var, ancaq biz də onu qanununi 4-cü minillik götürürük. 4-cü minillikdə Azərbaycanda nələr olmuşdu? Azərbaycanda tun Azərbaycan tunç dövrünü yaşayırdı və Azərbaycan tunç dövrünə yanaşı orada bir çox baş verilmiş hadisələr mövcud olmuşdur. İndi biz onu axtarırıq. Metal emanının başlaması. Metal emanının başlaması neolit dövründədir. O 6-cı minillikdən başlayır. Bir aid deyil. Birinci ictimai əmək bölgüsünün baş verməsi. Bəli, bu erkən tunç dövrünə aiddir. Toxa əkinçiliyinin inkişaf etməsi. Neolit dövrünə aiddir. Bu da aidd deyil dini ibadət evlərinin tikilməsi. Məsələn, Xaçmazda Sərçərtəpə, Qazaqda Baba derviş, Maxta, Kültəpə yerləşir. Bu nəzərdə tutulur və bu də irçən tunca aiddir. Qısacası cavab 2.4 B variantıdır. Misirdə nomlara aid deyil. Nomlar mərkəzi müdafiə divarları ilə həyata olunurdu. Bu düzdür. Hökmdara, əyana məxsus saraylar burada yerləşirdi. Bu da düzdür. Hər bir nomun öz hökmudarı Ümumiyyətlə bir tanrılar və idi. Xeyr, ümumiyyətlə bir tanrılar olsaydı, onlarda din bərabərliyi olardı. Məsələn, bir-birilə dini cəhətdən, məsələn, biliklərə məxsus maliç olarlardı və onlar bir-birilə mübarizə apara bilməzdilər. Yəni bir-birilə müharibə aparmazdı hər halda. Nomlar arasında daimi rəqabət gedirdi, bu düzdür. Hər bir nom istəyir ki, digər nomlar özünə tabe olsun. Bu da düzdür. Yəni qısacası cavab 7-də C variantı oldu. 8 vahid Misir dövlətinə aid deyil. Misri dövlətinin ilk firavunu Mirna idi. Bu düzdür. Hiramızdan əvvəl 3-cü minlikdə Misirin paytaxtı Menfis şəhər idi. Bu fikir sizin bir az çaşqınlığınında səbəb ola bilər ki, necə yəni Menfis şəhər 4-cü minlikdə paytaxt olub. Sizə başa salım. Məsələn, 4-cü minlikdə paytaxtdırsa, 2-ci minlikdə paytaxt dəyişirdi, düzdür? Yəni iki paytaxtda olub, 3-cü paytaxtı İskəndəriyyəni sayırlar indi. O, bəzi mənbələrə görə də indi Hər halda yenə də paytaxt sayılır. İndi Menfis 2-ci minlikdə Fivə köçürülür. Yəni 2-ci minlikdə dəyişir. 3-cü minlikdə 2-ci və 4-cü minliyin arasında olduğuna görə hər halda yenə də paytaxt sayılır. Məsələn, yəni demək istədiyim budur ki, məsələn, 2009-cu ildə Azərbaycanın paytaxtı Bakı idi. O demək deyil ki, yəni 2010-cu ildə paytaxt dəyişəcək. Yəni 2010-cu ildə də paytaxt Bakıdır. Hətta bir neçə ildə davam edəcək. Firon ölkənin ali baş komandanı sayılırdı. Bu da düzdür. Siyasi güdratının zirvəsinə orta şahlıq dövrünə çatdı. Xeyr, bu yanlış fikirdir. Nə nə üçün yanlış fikirdir? Siyasi güdratının zirvəsinə o zaman çatmışdı ki, ümumiyyəcə o yeni şahlıq dövründə. Orta şahlıq və qədim şahlıq dövründə isə ticarət, sənətkarlığ və elmdə bir çox nailiyyətlərə imza atılmışdı. Ona baxaq. Üzüstəyəm 9-a baxaq. Yuxarı-aşağı Misir dövlətlərinin oxşar cəhəti. Hər kəsi vahid Misir dövləti yaratmaq üçün mübarizə aparırdı, A variantıdır. B variantına baxıb ümumi izah edim. Aşağı Misir dövlətinin hökmədarı Mina, xeyr, ümumiyyətlə nə müstəqil xarici siyasət yürdüm, nə də ümumiyyətlə Mina yuxarı Misirdən olub, mih yazısı deyildi, hieroglif yazılırmışdı. C variantı səhvdir. Fironların şərəfinə piramidalar tikilmişdi. Bu düzdür. Ancaq Vahid Misirin yuxarı və aşağı Misir dövlətinə oxşar cəhət ola bilməz. Paytaxt şəhəri Fivi idi. Yenə deyirəm, Buç Sibirləşəndən sonra, yəni Vahid Misirin paytaxtı Fiv olub. İndi isə ona baxaq. Misir dövlətində qullara aid deyil. Müharibə zamanı tutulan əsirlər qula çevrilirdi. Bu düzdür. Qulları canlı ölü adlandırırdılar. Bu da düzdür. Qul əməyindən dövlət və məbəd təsərrüfatında istifadə olunurdu. Bu da düzdür. Qulun sahibi onu sata, döyə və öldürə bilməzdi. Bu fikir artıq yanlışdır. Qulun sahibi onu istədiyi kimi istifadə edə bilər, hətta döyə, öldürə və sata da bilərdi. Gə variantı qull qullar zadəcanların malxanalarında işlədilirdi və hətta hökmdar sarayında da istifadə edilirdi. O bir səhfəyə keçək. Misrit firavunu birinci tutmuşun hakimiyyətinə aiddir. Deməli, birinci tutmuşun hakimiyyəti dövründə işgəllər genişlənmişdi. Bu bəli. Düzdür, Aralıq dənizinin qərb sahilindəki dövlətlərə yürüş etmişdi. Xeyr, Aralıq dənizinin şərq sahilindəki dövlətlərə yürüş etmişdi. İm etz şaqlar istiqamətlərinə bir azca diqqət edin. Şimal-qərbində yox, şimal-şərqində yerləşməsi, qərb qərbində deyil, şərqinə yürük etməsi və sair bunlara diqqət edin. Fironlar artıq sərdabələrdə dəfn olmağa başlamışdı. Bu da düzdür. O da 1-ci Tutmos dövründən başlamışdı. Ölkənin paytaxtı Menfis olması. Bu da düzdür. Deyəcəyidi ki, xeyr. Menfisdən artıq çötrülmüşdü. Çünki artıq paytaxt Fiv şəhər idi. Yəni 4-də ay deyil sadəcə cavab 1 3-dür. Misir dövlətinin Eramızdan əvvəl ikinci minili tarixinə aid deyil. Ön asiya ölkələrinin Misirə tabe olan canlışınlar idarə edilirdi. Bu da düzdür. Misirin qoşunları Mitani və Bablin qoşunlarına qalib gəlməsi. Bu da düzdür. Nubiyada qaya çərçivəsində 24 metrlik heykəlin qoyulması. Bu da düzdür. Qadim şahlıq dövründə mədəniyyət vəsaitinin mədəniyyət sahəsində nailiyyətlər əldə edilməsi. Ümumiyyətcə qədim Şahlıq dövründə bəli nailiyyətlər əldə edilib, ancaq qədim Şahlıq dövrünə vaxtdır. Qədim Şahlıq dövrü dövlət yaranandan sonradır. Yəni 4-cü minliyə düşür. Lap 4-cü minliyə düşməsindən 3-cü minliyinin e, necə desəm əvvəllərinə düşsün. İramızdan əvvəl yəni. Yenə də 2-ci minliyə aidiyyət yoxdur. Cavab D variantıdır. E variantının izahında da yenə aid deyil. Mistrin ən qüdrətli dövlətə çevrilməsi, imperiya olması bu yəni aiddir. Yəni aid deyil, aiddir. Aid deyilmiş istirəm. Yəni cavab y e variantı o. E variantı üzr istəyirəm, doğru cavabdır. D variantı yanlış cavabdır. Yəni bizdən aid deyil olan bəndə soruşurdu və bizdə də biz də cavabı D variantı olaraq tapdıq. Qədim Misirdə inkişaf etmiş sənətkarluq sahələri, metal işləmə, toxuculuq, zərgərlik və dolusçuluq inkişaf etmişdi. O variant, yəni 1 3 4 6 olan variant A variantıdır. 14. Firavunun ən yaxın köməkçisi olan Satya aid deyil. Ölkənin baş vəziri sayılırdı. Bu Doğru fikirdi. Firon bu vəzfəyə övladlarından təyin edirdi. Bu da düzdür. Ölkəni məhkəmə təsərrüfat heyətinə rəhbəliyyət edirdi. Ordunun baş komandanı sayılırdı. Bu fikir yanlışdır. Ordunun baş komandanı Fironun özü idi. Dövlət xəzinəsində onun əlində idi. Bu da düzdür. 3-cü tutmusun hakimət dövrünə aiddir. 3-cü tutmusun hakimət dövrünə aid olanı tapaq. Misir dövlətinin paytaxtı Menvist xeyr, Fiv idi. Hakimət dövründə ön əsək ölkələrini Firona tabe olan canlışınlar təşkil edirdi. Bu fikir doğrudur. On hakimət ön 20, 20 qəsdli güclər dayandırılmışdı. Xeyr, əksinə davam etdirilirdi. Efiopiyada Misirə qarşı güclər üsyan baş vermişdi. Mən ilk dəfədir ümumiyyətlə bu Efiopiya söhbətini eşidirəm. Yəni Misirə qarşı üsyan olmasını bu da aid deyil. İlk dəfə Dəhlət çayına qədər əraziləri təbii etmişdi. Xeyr, Fərat çayına qədər təbii etmişdir. Yəni burada doğru cavab B variantı oldu. 16-ya baxaq. Atsalan səbəb-nəticə əlaqələrində uyğunluğunu müəyyən edəcəm. Fironların nüfuzunun aşağı düşməsi hakimiyyətdə olan da cəhdə mübarizə bu düzdür, A variantı düzdür. Misir yonasiyada mövqeyini tam zəifləməsi, İramızdan əvəzinə 13-cü sistemə hakimdə ikinci İramızın gəlməsi. Xeyrəksizlən güclənərdi. Misirdə gəmçilə şəfət ticarətinin inkişafı, Misir arasından il çayının axması. Bu da doğru fikirdir. Məvahit Misir dövlətinin olması yaranması, yuxarı-aşağım sistem yuxarı və aşağı misir dövlətləri arasında mübarizə. Bu isə yanlışdır. Nəyə görə yanlışdır? Çünki əgər belə olsaydı ki, vahid misir dövlətinin yaranması uğrunda mübarizə yuxarı və aşağı misir dövlətlərinin mübarizəsi bu olsaydı götürmək olardı. Ancaq yuxarı və aşağı misir orada qeyd etmir ki, hansı dövlət qalıb gəldi və ya nə kimi mübahisə aparırdılar. 17 yanlış variantı göstərin. Herodut misirlərin ilin tövfəsi adlandırır. Bu düzdür. Əkinçilik əsas məşğuliyyəti idi. Bu da düzdür. Bizdən əvvəl 3 min ilzdə Vahid Misir dövləti yaradıldı. Bu fikir də düzdür. Orta Şark dövründən ən qüdrətli hökmən ikinci ramziisi olmuşdur. Bu fikir yanlışdır. Çünki Yeni Şark dövrünün ən qüdrətli hökmədarı olmuşdur. 18 Elervin diaqramına uyğun olan tutmuş Yəni birinci tutmuş və 2-ci tutmuşdur. Mən düzəltmişəm, orada 2-ci tutmuş yazılmışdı. Yəni 3-cü tutmuşda bizdə dərslikdə olmadığı üçün hər halda çapda səhv düşüb. Yəni 3-cü tutmuşdur o. Baxaq. Yeni şahlıq dövründə yaşaması. Yeni şahlıq dövründə yaşaması ümiyyətcə hər kəsə aid olan bir xüsusiyyətdir. Deməli, Misrin iri miqaslı yürüşləri başlaması. Əgər ümiyyətcə başlaması deyir. Hər kəsin yetməsi olsa, oxşar olardı, amma yürüşə başlaması bu 1-ci tutmusa aiddir. Qədim dünya Napoleonu sözsüz ki 3-cü tutmusa aiddir. Fəratçayna qədər cəlz çatması 1-ci tutmusa aiddir. Ön Asiya ölkələrin canişlərini idarə etməsi isə E variantı oxşar cəhətdir. Mən sizə burada üzr istəyirəm. Mən sizə burada demişdim ki, ilk dəfə Dəcəzə çayna qədər ərazilər təbii etmişdi. Ümumiyyətcə o 1-ci tutmusa aidd idi. Dəcəzə çayda deildi, Fəratçay idi. Mən burada bir az diqqətsizlik etdim və tutumosu dedim. Xeyr, bu birinci tutumusa aidd idi. Burda isə qısacası 18-də e, cavab 1-ə b idi, 2-yə c, 3-ə a idi. O cavab da a variantı deyil, b variantıdır cavab. Biz növbəti testə keçək. Mətnə əsasən dövrün xüsusiyyəti. 1-ci minillikdə Misirdə mərkəzi hakimiyyət zəifləməyə başladı. Hakimiyyət uğrunda gedən mübarizələr hakim-solalənin tez-tez dəyişməsi, fironların nüfuzunun aşağı düşməsinə səbəb oldu. Göstərilənə xüsusiyyətlər aiddir. Birincisi 1-ci birinci minlikdə vahid Misir dövləti olmazdı. Nomlar arasında mübarizə də getmirdi, çünki artıq orada da nomlar yox idi. İşğal olunmuş ərazilərin Misirdən ayrılmasıdır. Biz bilirik ki, Ahameni dövləti 525-ci ildə artıq Misri özünə tabe etmişdi və bir çox əraziləri də ələ keçirmişdi. Bu isə işğal olunmuş ərazilərin Misirdən ayrılması demək idi. 20-yə baxaq. Tarixdə ilk dəfə yazılı müqavilə imzalanmışdır. Misir və Hit dövləti arasında İramızdan əvvəl 1286-cı ildə. Köhnə kitablar ümiyyətlə, yəni ənənəvi kitablarda İramızdan əvvəl 1296-cı il göstərilirdi. Ümiyyətlə bu səhifədir. Bir də onu da deyim ki, Albaniya da Avqunçilə məclisin çağırması da İrancamızdan əvvəl 400 üzr istəyirəm bizim İran 498-ci ilini göstərdilər ənənəvi kitabda. İndi isə 488-ci il. Ümumiyyətcə nədən-isə 10 il bəri çəkiliblər bəzi tarix hadisələri. Misir fironlarına aid deyil. Qeyri-adi gücə malik olması, bəli, üçün piramidlər tikilib, bu düzdür. Ona yer üzünün tanrısı kimi bəli, kahinlər onları elə üzr istəyirəm, yəni onları elə yə göstərdilər xalqda xalqa. Onun ən yaxın köməkçisi ali məmur Çat idi, bu da düzdür. Ölkədə aparılan hərbi və inşa tədbirləri, bu da düzdür. Əhalinin necə ikinci təbəqə olsun? Prezident əhali arasında ikinci təbəqə ola bilərmi? Məsələn, Azərbaycandan gətirək kiməs üçün? Prezident və ya baş nazir ümumiyyətlə ölkədə ikinci təbəbəqə olardı mı? Yəni əgər Misterin vaxtında yaşasaydı, təbii ki, olmazdı. Ümumiyyətlə Azərbaycanda hər bir təbəqə eynidir. Yuxarı, aşağı təbəqə deyən bir şey yoxdur. Cavab 21-də E variantıdır. Qədim Misirdə Firavunun şəxsiyyətinin ilahiləşdirilməsini göstərən faktlar. Allahın oğlu, Allah adlandırırdılar. Ümumiyyətlə bu tam kitabda yoxdur, ancaq ona Allah kimi sitaj edirdilər. Bunu bu cəhətdən yaxınlaşdırsak, bir doğru fikirdir. Şərəfinə müxtəlif oyunlar tamaşalar yox, bu hər halda biz bilirik ki, Yunanisında Dionis çarapsızlıq tanrısının şərəfinə keçildi oyunlar. Dəfn edilmələri üçün piramida və sərdabələrdir. Biri düzdür. Cavab a variantı. 23-ə baxaq. Qədim Misir dövlətinə aiddir. Ordu Çahina tabei idi. Xeyr, ordu ümumiyyətsə hərbi rəis idarə edirdi. Baş komandan isə yəni firon idi. 1 yanlışdır. 2-yə baxaq. Eramızdan əvvəl 4-cü əsrdə Makedoniya şxalına Makedon tərəfindən işğal edilmişdi. Bu da düzdür gəldilər 328 də üzü istəmi 328-ci ildə. Hindistana yürüş 73 328 27-ci ildə. Ümumiyyətcə Misirə yürücü eramızdan əvvəl 332-ci ildi. Kiçitçilər adlanan təbəqə mövcud idi. Bəli, kiçik adlanan təbəqə də var idi. Onlar biz bilirik ki, kiçik maldarlar və əkinçilər idi. Kiçik əsiyə də tamamilə işğal edilmişdi. Xeyr. Yəni indiki Türkiyə ərazisində kiçik əsiyə də 13-cü əsrin sonunda Hit tayfaları məğlub edilmişdi. Nisiniz diyasınız. Bəli, 13-cü əsrdə 1286 13-cü əsə düşür. Uşaqlar, yenə deyirəm, eramızdan əvvəl, yəni ya eramızdan əvvəl sözü yazılmayıb əvvəl, ya da miladdan öncə. Bunu unutmayın. 24-ə baxaq. Doğru ifadələri müəyyən edək. 10-cu əsrdə ölkələrin Misir canişinin tərəfindən idarə edilirdi. 3-cü Tutmosun dövründə. Bu düzdür. Misir hərbi siyasət gücünün ərazisinə görə qədim şalıq dövründə çatmışdı. Xeyr, yeni şalıq dövründə çatmışdı. 1-minlikdə Misir Misirin paytaxtlarından biri Fif şəhəri idi. Bu doğru fikirdi. Çünki yenə deyirəm. 2-minlikdə paytaxtdırsa, nəyə görə 1-minlikdə paytaxt olmasın? Hər dəqiqə paytaxt dəyişmir ki. 1.3 doğrudur. Suriya bütünlüklə Misrlə birləşdirildə ikinci ramizsində dövründə. Ümumiyyətlə Suriya tamamilə Misrə birləşdirilməyib. Sadəcə Misr Suriyanın cənub hissəsi Misrə birləşdir. Bu da ikinci ramizsində dövründə. 25-ə baxaq. Misr arasından onların yaranmasıdır. İramızdan əvvəl 4-cü miniliyin ikinci yarısıdır. Vahid Misr dövlətinin yaranmasıdır. İramızdan əvvəl 4-cü miniliyin sonu. Yeni şəhrlik dövrünün başa çatmasıdır. İramızdan əvvəl biz 116-cı, 11-ci əsrlərə həd edilir. 11-ci əsrdə sona çatır. Yəni İramızdan əvvəl HPNA hakim müqavilə də İrancızdan əvvəl 13-cü əsrdə. İndi biz baxaq. 1-ci bir gəlir, nomlar, sonra Vahid Misir dövləti yaradılır. İlk HPNA hakim müqavilə imzalanır. Ən sonda isə Yeni Şarq dövrü başa çatır. Qısacası cavab 1 2 4 3-dür. 26-ya baxaq. 3-cü tutmuş. Suriya, Fələstin ümumiyyətcə Vahid Misir dövlətinin sxemidir bu. İndi baxaq. 3-cü tutmuş nə edib, 2-ci Ramzes nə edib? Ağlınıza o saat onun Əfəliyetlən getrət. İndi A variantına bax. Fyo P və Finitiyadan qızıl gətirilirdi xeyil ən qədim dövrlərdən gətirilib bu. İlk dəfə 20 miqyaslı yürücülərə başlamışdı bu birinci tumustu. Studiya Fələstin Finitiyanı birləşdirmişdi. Birəs C idi. İkinci ramzi hakimiyyətinin sonlarında litlərlə, deyil hakimiyyətinin ilk illərindədir. Nubiyada böyük sərda B variantı və ilk müqavilə C variantıdır. 1-ə B, 1-ə C, 2-yə B C oldu. 27. Misrdə dambaların qurulmasının məqsədi. Nil vadisindəki əkin sahələri daşqınlardan qorumaq üçün. Biri birdir. O biri sıya keçək. Yüksək yerlərdəki ərazilərin suvarılmasını təmin etmək üçün. Xeyr, bunu bunun üçün shadovdan istifadə edilir, dambalardan deyil. Nil vadisində əhalinin məskunlaşdığı məntəqələri daşqından qorumaq. Bir də üçdür. Məddələrinin köçə çıxdırmaqla e, damban heç bir əlaqəsi yoxdur. Cavab 1 üçdür. İndi 28 və 30-cu tapşırıqlar. Yeni Şaalıq dövründə Misir hərbi siyasət gücünə və ərazisinə görə ən böyük dövlət olmuş, imperiya çevrilmişdir. Miqəslik yürüşlər başlamışdır. Tutmusun-Aximet dövründə daha da genişləmişdir. O, nöqtə nöqtə və nöqtə nöqtə dövlətlərinə qalıb, Suriya, Fələstin və Fenikiyanı birləşdirmişdir. İndi baxaq. Mətndə buraxılmış istəhlaları qeyd edin. İndi 3-cü Tutmus hansı dövlətlərə qalıb? Cavab: Mitann və Babil dövlətidir. 29. Qədim Misirdə Yeni Şaalıq dövrünün hansı əsərlərə həti etdiyini Məyin edic. Erasdan əvvəl bayaq da dedim 16-cı 11-ci əsrlərdir. 30-a baxaq. 1-ci Firon, 3-cü Tutmos tarixçilər necə adlandırırdı? Biz bilirik ki, qədim dünyanın Napoleonu. Beləcə şey, biz də 30-luq testi bitirdiq və növbəti testimiz bu mistirdən idi. Növbəti testimiz hər halda Şumir, Hindistan, Çin, Çin qarışıq bir test gələcək ordan. Sonra da Yunanıstan və Roma-ya aid də testimiz gələcəkdir. İndi bir vaxt məhdudiyyətində olduğu üçün biz tam olaraq testləri başa vura bilmirik. Ona görə yenə deyirəm, nisbətən bu bəcəcə uşaqlar üçün, bəcəcə də ən asan test ola bilər. Ancaq hər insan üçün eyni test deyil bu. Ona görə də mən testi izah etmək üçün sizə başa saldım. Yəni çı cavabları ola bilər, bilərsiz. Siz hər şeyi bilə bilərsiz. Yəni necə deyirəm, yəni bu testlər bəlkə 10 dəfə işləmiş, qurtarmış ola bilərsiniz və çox məlumatlı da ola bilərsiniz. Ancaq Əsas odur ki, testin izahıdır və ən asan yollarla yadınıza saxlamaq. Nəyə görə bu bu deyil, nə üçün bunda cavab budur. Mən onu sizə nəzər salmaq üçün, sizi başa salmaq üçün edirəm. Sağ olun, salamat qalın. Gələn səfər yenə deyirəm. Çin düşmür, Hindistan gələcək. Növbəti bölümdə sizə Roma, Yunanıstan, ən sonunda, e, yəni növbəti hissələrdə sizə Hun, Uyğur, Xəzər bunlardan testlər ediləcək və ola bilsin Bu Azərbaycan tarixindən də yüklədik. Yəni o vaxta baxır. Allah qoysa bir az Wi-Fi-lar zəifdir. Havanın da vəziyyəti elə də yaxşı olmadığı üçün biz hər saat videonu yükləyə bilmirik. Ona görə sizlər sağ olun. İnşallah videonu bəyənəsiz. Bəyəndiyiniz üçün də like etməyi unutmayın. Sağ olun, salamat qalın. İstədiyinizi şərhlərdə yazın. Hansı fənnlə gecəsiniz? Biz biz bilirik ki, Azərbaycan dili ədəbiyyat və Tarixdən dərslər deyirik və kim hansını istəyirsə, yəni 5-10 nəfər var, elə də çox abunə abunəm yoxdur. Yəni kim hansı çox hansı fənnindən istəyirsə, ən çətin mövzulara aid və ən çox ən çətin testlərə aid nümunə də mən çəkəcəm. Sağ olun, salamat qalın. Gələn testlərin izahına qədər özünüzdən möğayət olun. Sağ olun.